Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Feltaqatahu alu fir'aun liyakuna lahum aduvan ve hazana. İnna fir'auna ve hamana ve cunudahuma kanu khatiin. Allah Teala buyuruyor ki Firavunun cemaati Hazreti Musa'nı tapdı. Liyakuna lahum aduvan ve hazana. Ki bu tapıntının nəhayəti, aqibəti bu olsun ki, o tapdıqları sandıq bunların düşməninə və bunların qəmqüssələrinə səbəb olsun. İnne firaun və haman və cünudəhuma kanu xatiin. Ki həqiqətən də firaun və onun vəziri haman və bunların qoşunları da xətakar idilər, öz işlərində, əməllərində xəta eləmişdilər. Bu əhvalatın xülasəsini bu cürünə nəql eləyirlər. Əhvalatı bu cürünə nəql olunub təfsirlərdə və rəvayətlərdə ki, Firavunun bir dənə aman zaman qızı vardı və o qız uşağı da xəstələnmişdi. Belə ki, heç bir zamanənin həkimləri bunun müalicəsini tapa bilmirlər, bunu müalicə eləyə bilmirlər. Nəhayətdə Firavun kahinlərə üz tutur və kahinlər bu məsləhəti verirlər Firavuna ki, bu uşağın müalicəsi bu dənizdən bir insan çıxacaq və o insanın ağzının suunu bu uşağın bədəninə sürtsələr, o halda bu uşaq nicat və xilas tapacaq, müalicə olunacaq. Bir bu kahinlərinin sözünə əsaslanaraq hamı gözləyirdilər ki, bu dənizdən kim çıxacaq. Deyir, bu vaxtlarda, bu düşüncələrdə deyir, gözləri suyun üzündə üzən sandığa düşür. Ayda deyir, fəltəqətəhu alu firon. Yəni, bunlar Nil çayının ətrafında gözləyirdilər ki, kimlərsə, kimsə gəlecək. Onun üçün deyir, alu firon. Yəni, fironun adamları bunu tez tutdular sandığı və gətirdilər sandığı fironun huzuruna. Heç kim sandığın ağzını aça bilmədi. Firavun özü öz əli ilə Musanın olduğu sandığın ağzını açdı. Çox diqqət olunmalıdır ki, Allah Taalanın iqadəsi budur. Allah bunu istəyib ki, həmin o sandıq Firavunun öz əli ilə açılsın. Qundaqda əli qolu bağlı Musanı elə Firavunun öz əli ilə nicat verib, xilas eləyir. Dəniz və o dərya ki, oradan Həzrəti Musanı Firavunun əli ilə xilas elədi, həmin o dəryada Firavunun özünü Həzrəti Musa Peyğəmbərin vasitəsi ilə boğdu və xərq elədi və özündən sonra bütün nəsillərə ibrət olaraq göz qabağını çıxartdı. Tam iqtidarın o zirvəsində dayanan, tam güc sahibi olan Firavunu məhz elə həmin o nicat verdiyi Musanın əli ilə, onun vasitəsi ilə Allah Taala dəryada boğub xərq eləyib. İnne Firavun və Haman və cunudəhuma kanu xatiin. Firavun da və Haman da və bunların qoşunu da tamamən xətakar idilər. Bunlar uzun müddət düşündülər, tədbir tökdülər ki, bildilər ki, bir uşaq dünyaya gələcək və o uşağın əli ilə bunların taxt-tacı təhlükədədir və məhv olacaq, aradan gedəcək. Və bu təhlükənin qabağını almaq üçün bunlar tədbir tökdülər. Və yüzlərlə yeni dünyaya qədəm qoymuş uşaqların qanını tökdü, qətlə yetirdi ki, bu bir dənə uşaq dünyaya gəlməyə, bu Musa dünyaya gəlməyə. Amma Allah Taalanın İradəsi bu idi ki, bu Musa dünyaya gəlməlidir. Nə tənha dünyayı gətirdi Allah Taala və bəlkə də Allah Taala bunu sübut eləmək üçün ki, həqiqətən də iradə istək Allahındır. Həqiqətən də Allahdır bu dünyada həqiqi mənada hökmranlığı eləyən. Həzrəti Musanı
apardı Firavunun evine ve Firavunun evinde, Firavunun kucağında Allah Teala bu Musa'nı böyütdü. Bu cürünə Allah Teala öz iradəsini nümayiş etdirib dəfələrlə və bu ayələrdə ki, açıq aydın Allah Teala bu mesajları bizə ötürüb. Kifayətdir ki, insan Allah kəlamlarını mütaliə eləyəndə diqqət eləyə ki, bu Allah kəlamını mütaliə elədikdə Allah neyi başa salmaq istədi mənə? Neyi mən bu ayələrdən əxs eləməliyəm? İnsan kifayətdir ki, bu baxışlarla mütaliə eləyə, bu baxışlarla tilavət eləyə. O haldadır ki, Allah kəlamı insanın ruhunda, insanın həyatında təsir qoya bilər, insanın düşüncələrində, təfəkküründə təsir qoyub və insanı düzgün yola hidayət eləyə bilər. Allah Teala'dan istəyir inşallah, Allah Teala bizi Əhl-i Beyt və Qur'an-ı Mərifindən uzaq salmasın inşallah.